Tovik Yavuz'un Allah kapısını açsın bir meşhur çıkışı vardı o 2018 yılında. Onu verenden sonra birçok dostlar ve rakipler de bana, tabii ki dostlarım ben başa düşürüm. Rakipler bana çoğut böyle kişiliğin varsa o çıkışın hamısını ver, niye hamısını vermişsen diye bana irat bildirdiler dostlar. Ben Tovik Yavuz'un çıkışın hamısını vereceğim sana rahat olmuyor. Tam olduğu kimi. Ve hamızdan karşı edelim. Tovik Yağupulu'nun bu çıkışındaki en sonda deyəcəyi iki cümle fikri verirsiniz. Getdik. Bu dəfə mən sizə Qurban Məmmədov haqqında danışmaq istəyirəm. Qurban Məmmədov 2018-ci ilin aprel ayının əvvəlində Londona köçürdü. Və ora çatan kimi Azəri Freedom adında bir internet televiziyası yaradıbdı və fəaliyyətə başlayar-başlamaz rejimə qarşı İlham Əliyevə qarşı kəskin çıxışlar etməyə başlayıb. Paralel olaraq həm də Azərbaycanın demokratik müxalifətinə, konkret olaraq Müsavat Partiyasına, Xalq Cəbhəsinə, Milli Şuraya qarşı kəskin çıxışlar etməyə, ünvanlı ittihamlar səsləndirməyə başladı. Gəlin bilirik. Onun dediyinə görə biz həqiqi müxalifət deyilik. Biz oyun oynuyoruq. Sadəcə olaraq imitasiya ilə məşğuluq və hakimiyyətin bizə qarşı baskıları, tənqidləri bizi şişirtmək üçün imiş. Biz hökumətə sərf edilən müxalifət edilmiş. Mən başqa bir şey deyirəm. Biri izah eləsin bizə, ya Qurban bəyin özü izah eləsin. Həqiqi müxalifətçilik necə olur? Həqiqi represiya necə olur? Həqiqi cəzalanma, döyülmə, öldürülmə, həbsə atılma necə olur? Kimdir o həqiqi mübarizəni aparan? Kimdir satılmamış mübarizə aparan? Baxın. İlham Əliyevin əsas rəqibi kimdir? İlham Əliyev səlahiyyətlərindən, tabiçiliyində olan güc strukturlarından, digər inzibati resurslardan. Baxın dostlar, Doğu bəs suallar verir. Bu çıxış edib 18-ci ilə səhifələnmirəmsə. Artıq 5 il kesib üstündən, 6 il kesibdir. Hər şey ortadadır. Yəni, Doğu Yağuləsi müxalifətçidir. Hələ ki, mənim gördüyüm budur. Çünki adam mübarizə aparır, adamı həbs edirlər, incidirlər. Amma Tovik Yağubunun hələ də anlamadığı bir şey var. Onun inandığı, onun təbliğ elədiyi adamlar, yanında olduğu adamlar həqiqi müxalifət deyillər. Bunu artıq Azərbaycan xalqı görüb başa bir dərk eləyir. Dostlar, bu hakimiyyət üçün yadınızda qalsın. Heç bir dəyər və çərçivə yoxdur. Ay, beynəlxalq belə deyər, ay, flankəs elə deyər. Bir şey yoxdur. Bu rejim Azərbaycan qadınlarına və qızlarına qarşı əxlaslıq edən bir rejimdir. Həbs edən bir rejimdir. Bunun üçün heç kəsin heç bir dəyəri zadı yoxdur. Bu rejim öz əskər və zabitinə lom soxduran, Azərbaycan bayrağının üstündə zorlatdıran rejimdir. Bu rejim Abzas TV-nin əməkdaşları olan cavan-cavan qızlarımızı şərliyib həbs elətdirən rejimdir. Və bu rejim Azərbaycan qadınını erkək polisin nəzarəti altında tualetdə oturdan rejimdir. Bu rejim oğlunu atasının başına sidiyə getməyə məcbur edən rejimdir. Bu rejim həm də anasını oğlunun ağzına sidiyə getməyə məcbur edən rejimdir. İlham Əliyev üçün heç bir əxlaq çərçivəsi yoxdur. Ona görə də filan kəsə tutmurlar deyə. Tutmurlar ona görə ki, Avropa nəsə deyər, belə arqumentləri gətirənlər də buna inananlar da axmaq adamlardır. Ya başqasını axmaq yerinə qoyan namuslu ləyaqətli adamlardır. Dostlar, Tovik Yağuplu həqiqətən də xalqı uğrunda səmimiyyətlə döyüşən bir adamdır. Amma adam siyasətdən uzaq adamdır. Özü də belə kilometrlərlə uzaq adamdır. Adam anlamır ki, kimin yanındadır, kim neyini, kim bundan necə istifadə edir. Bunu qurban verib, özünü reklam edən adamlar kimi hələ anlamır bu adam. Bu gün anlamır. Nə özü anlayır, nə ailə özü, nə tərəftarları. Mən sizə bir şey deyəcəyim. Bu Tovik Yağuplu İndi qanunsuz həbs olunur, biz onu müdafiə etmək bizim hamımızın vəzifəmizdir, şərəf borcumuzdur. Tovik Yağuplu aclıq eləmişdi kimlərinizə bir yerdə.
Kiminsə azadlıq uğrunda. Yadıca gəlirmi? Gedir Müsavat Partiyasının qərargahında. Mən bunu niyə deyirəm? Çünki hər şey artıq ortadadır. Bizim indi bəzi şeyləri qiymətləndirmə imkanımız var. Mən bu kadrları sizə təqdim edirəm ki, bir daha götür-qoy eləsiniz ki, biz harada səhv buraxmışıq? Kim olubdur? Niyə bu pərakəndəlik var? Bu kimin əməlinin nəticəsidir? Bunu biləsiniz. İndi mən soruşuram. O vaxtı xalqı inandırırdılar ki, ki, bunlar aclıq elədilər. Meyman desən Hüseynovu da buraxdırdılar, eləmi? O vaxtı da mən dedim, bu gündə təkrar eləyirəm. Əgər aclıqla adam buraxdırmaq mümkündürsə, niyə Tofiq Yaqubunu aclıqla buraxdırmırsınız? Buyurun da aclıq eləyin, buraxdırın. Niyə buraxdırmırsınız? O zaman biz 2019-cu ilin səhv edəmirəmsə, yanvar ayının 20-sində əzizən vətənlər yadıca gəlirmi? 20 yanvar tədbiri ilə bağlı mən efirdən dedim ki, gəlin bu fürsəti azadlıq mitinginə çevirək. Azadlıq gününə çevirək. Matəm gününə çevirək bunu azadlığa. Bəzi qüvvələr Tofiq Yaqubu daxil olmağını bir gün qabağa tədbir saldılar. 2019-cu ilin 19 yanvarda yadıca gəlirmi? İndi qananlar qanır, qanmayanlar özünün qanmazlığı qoya bilərlər. Aha, bu başa düşür ki, bu nə metoddur belə? Bir də baxırsan ki, hər hansı bir qüvvə ciddi bir aksiya təşkil edir. Hakimiyyət baxır, görür ki, bu aksiya bir nəticə verə bilər. Xalqı silkəlib ayağa qaldıra bilər. Tez öz adamlarınızdan işarəsini verir. O bir gün qabağa, iki gün qabağa, bir həftə qabağa bir tədbir, aləm qarışdı, bitdi, getdi. Tofiq Yaqubovla həmin adamların yanındaydı o vaxt. Artıq hər şey ortadadır. İndi Tofiq Yaqubov həbsxanadadır. Mən yer öz işimi davam edirəm. Tofiq Yaqubovun dəstəklədiyi adamlar da öz işlərində davam edirlər. Amma nədənsə heç birinin yadına düşmür ki, Tofiq Yaqubovun azadlığa çıxması üçün aclıq eləsinlər. Axı mən sizə demişdim o vaxt ki, aclıq kimisə içərdən buraxmaq üçün vaxt ola bilməz, dünya heç bir vaxt. Bu rejim üçün heç bir dəyər yoxdur. Ay, sən ac qalırsan, sən ac qalırsan, 10 milyon xalq ac qalsın. Bu rejimin zatən məqsədi bu xalqı acdan öldürmək. Və nəyində acda eləmirlər? Yaza gəlirmi, dedilər ki, biz miting elədik. Nə bilim, hökumət nəyəsə məcbur oldu, elədi. Yazı gəlir. Önəm, pul verdi, dedilər, millətlərin pul verdilər uşaqlara, nə inədilər? Ya kimizə yerə buraxda, nə inədilər? İndi soruşuram. Bu Tofiq Yaqubovlu yazıq bədbaq deyilmi? Bəs buna sizə görə deyib həbs olu yatıbdır. Bunu siz axı alladıb saldınız ortalığa, təhlədiniz, işarəsini verdiniz. Necə ki, mən o vaxt 90-cı ildə həbs elətdirmişdilər bəzi adamlar. Eləcə də Tofiq Yaqubovlu. Mən sizə bir sual verəcəm, dostlar. Siz nə fikirləşirsiniz? Mən həbs eləməkdən qorxan bir adam, hakimiyyət, mənim istəmədiyim adamı həbs elə bilərmi? Məndən qorxan adam mənim atımı vura bilərmi? İtimi vura bilərmi sizcə? Necə fikirləşirsiniz? Elə bir söhbət edirəm sizdən ki, anlayaqda nə baş verir? Çünki hər şey ortadadır. Artıq hər şey ortadadır. Tofiq Yaqubovun bu indi çıxışına diqqətlə baxacaqsınız. Ən sonda gözəl bir söz deyəcək, super bir söz deyib. İndi hər şey ortadadır. Kim kimliyi, kim nə iş görür, kim nə əldə eləyibdir, kim xalqa nə verib bugünə qədər. Hamısı ortadadır. Mən sizdən soruşuram. Məndən qorxan adam mənim ihtimal vura bilərmi? Necə fikirləşirsiniz? İndi itdən kestirəm adamı. Məndən qorxan adam mənim övladıma necə əl vura bilərmi? Doğduğunu məndən qorxursa, mən həbs eləmirsə, mənim evimi qurban evi kimi dağıtmırsa, mənim paralarımı qurbanım barları nəvələri kimi küstələrə salmırsa, məndən qorxursa, mənim balama əl vura bilərmi? Hamı yazı yox. Çünki bu aksiomadır, bu sual belə bir riyazi çətin sual deyil ki, axı. Məntiq daha boşa düşürük, qatıyın yox. Səndən qorxursa, sən itinə də, pişiyinə də uşağına da yaxın gələ bilməz. Bəzi adamlar özlərini, başqalarını da inandırırlar ki, məni ona görə tutmurlar ki, məni tutsa da, axı, mən filan kəsəm, mən nəçin kimsəm filan kəsəm. Və buna inanan bəzi cahillərimiz də var.
Ya dostlar, mənim o artıq yalanlara inanma vaxtım çoxdan keçib, yaşım ötüb. Ona görə də mən sizə təqdim edirəm Tobi Yağubunun bu çıxışını. Ki Tobi Yağubun özü də bir götür-qoy eləsin, gəlin baxacaq, o da türmədə izləyir bizi. Buradan da salam bilirəm bütün dustaqlara, Allah qapılarını açsın. Allah yaxşı olanlara can sağlığı versin, Tobi Yağub da olan içərisində. Bizim borcumuz Tofiq'i müdafiə eləməkdir. İnşallah çıxar, mübarizəmizi davam edəcəyik, fərdi mübarizəmizi. Eyni zamanda təbliğat imkanlarından, yəni ölkədə mövcud televiziyalardan istifadə edərək kimə qarşı üsyan edir? İlham Əliyev özünün rəqibinin kim olduğunu aydınca göstərir. Kimi öldürməyə, məhv etməyə çalışdığını gizlətmir. Uza bu Tofiq Yalçının bəlası birisi nədədir? Bu səmimi olaraq belə fikirləşir ha. Səmimi olaraq inanır. Bu danışığının çox səbəbidir. Səmimi olaraq inanır ki, Tobi İlham Əliyev öz nə bilim müxalifəti görsədir, çəkib nəsə qorxur. Adam siyasi baxımdan o qədər naşıdır ki, yazıq. Adam özü dərk eləmir ki, bunun dedikləri siyasətdən çox uzaq şeylərdir. Aynen flanqı flanqı qorxur, nə bilim, nəyəsə görsədir. Ay, ay, ay. Kimdən təhlükə gözlədiyini gizlətmir. Qurban Məmmədov da İlham Əliyevin rəqibini zəiflətmək, öldürmək, sıradan çıxartmaqla məşğuldur. Kimdir burada həqiqi müxalifətçi? Ola bilsin ki, müxalifətçi olaraq bir başqa müxalifətçi təşkilatı ya şəxsi lideri qəbul eləməyəsən. Amma sən həqiqi müxalifətçisən, burax, sənin də imkanların var. Bu mübarizə apar, sən niyə başqalarını gözdən salmaqla məşğulsan, ona qara yaxırsan, böhtan atırsan? Bu məsələyə dostlar mütləq fikir bildirməliyəm. Çünki dünən verəndə bu kadrları bir qardaş burada yazdı ki, sən indi də Tobi Yağubu gözdən salmağa çalışırsan. Əziz vətənlər, yazıda bir şey saxlayın. Bir adam bir başqa adamın haqqında yalan danışa bilər, böhtan ata bilər, onu gözdən salmaq istəyər. Amma bir insanı özündən başqa heç kəs gözdən sala bilməz. Yadda saxlayın. Eşidirsiniz mənə? Bir adam bir başqası haqqında, bu cümlə mən, bir başqası haqqında yalan danışa bilər, böhtan deyə bilər, bir başqasını gözdən salmaq istəyər. Lakin bir adamı bir başqasını gözdən salmaq mümkün deyil. Necə ki, 6 ildir bu adamlar gecə gündüz hökumətlə birləşib çalışırlar ki, məni gözdən salsınlar. Amma şükür Allahın böyüklüyünə. 38 nəfərlə başladığımız bu iş indi 140 min adamla davam eləyir. Sıralarımız hər gün genişlənir. Niyə? Çünki xalq baxır, mənim öz əməlimə görə qiymət verirlər. Mənə Tofiqin ya bir başqasının sözü ilə qiymət vermirlər ki, Tofiqin sözü qurbanı haqqında sənin ilkin düşünmələr üçün, ilkin davranışların üçün bir başlanğıc ola bilər. Bu adam haqqında danışdı, mən qurbanı tanımıram, amma Tofiqi tanıyıram. O qurban haqqında belə bir söz dedi. Bu sənə başlanğıc verə bilər hərəkətin üçün ki, başlayıb özünü araşdırasan. Sonra başlayıb araşdırmağa gedirsən, qurban deyilən adamı tapırsan, onun kanalını tapırsan, Azərfitim TV-ni, başlayıb baxmağa. Və sonradan özün qərar verirsən ki, bu adamın dediyi düzdür yoxsa yalandır. Ona görə də unutmayın, sizi özünüzdən başqa heç kəs gözdən sala bilməz. Əməlinizə fikir verin, sözünüzə fikir verin, oturuşunuzda, duruşunuzda fikir verin, cəmiyyət arasında davranışınıza fikir verin, narahat ol beləməyin. Kim nə qədər danışır danışsın, itirər, karvan kezər deyə yoruza davam eləyin. İndiki adada dostlar, o sözü dünə mənə yazan qardaşım, mən istəsəm də belə Tofiq Yağubunu gözdən sala bilmərəm. Niyə? Çünki Tofiq Yağubunun əməli həyatı göz qabağındadır. Əgər o gözdən salınası iş görürsə, gözdə düşəcək. Yox, gözdən salınası iş görmürsə, 1000 dənə qurban versən olasan, gözdən sala bilməzsən. Və mən Tofiq Yağubunun bu çıxışını sizə təqdim eləməklə sadəcə olaraq səhvlərimizi bir daha istəyirəm. Hamı götürqü eləsin. Hamı anlasın ki, nə baş verir, baxı. O, Tofiq Yağubunun ya qurban haqqında danışmağa məcbur oldu 2018-ci ilin may ayında. Niyə? Və
Niyə qurban bunlara cavab verməyə məcbur idi? Niyə? Bunu kim eləmişdi? Nə bu? Hələ də bu tapılmıb, müəyyənləşdirilməyib ki, bu nə baş verir bu cəmiyyətdə? Dünən ya sırağa gün deyəsən də, Tura Sadıqlının dəvəti ilə mən çıxdım, onu yarım saat danışdım. Siz kimlərin narahat olduğunu yəqin gördünüz. Dərhal başladılar ki, siz niyə bir yerdə görsəndiniz? Turala irad tuturlar ki, sən niyə? Söylərlər, təqdir eləyirlər. Məni də Turalıdır. Tural Sadıqlı mənim oğlum yerindədir. Adamlar. Tural Sadıqlını hücum edirlər ki, sən niyə bu qurbanı çağırdın efirə? Və sən dünən deyirdin, bu getdi. Və mənə də tərsinə deyirlər. Baxın, dostlar, kimlərsə adamların bir araya gəlməsindən it kimi qorxurlar. Quranda Allah təala nə deyir? Deyir, parçalanmayın, zəif düşərsiniz. Parçalanmayın, zəif düşərsiniz. Bizim parçalanmağımızda, zəif düşməyimizdə maraqlı kimdir? Hakimiyyət, İlham Əliyev rejimi. Onda biz nə parçalanırıq görürsən? Bax, 2018-ci il may ayına qədər mənim bu Tofiq Yaqublu ilə, onun rəhbəri olan Əli Kərimi ilə heç bir problemi olub, əkdim, onu təbliğ eləmişəm. Kömək eləmişəm, maliyyə də vermişəm, pul da vermişəm Bakıda olanda, yardım da eləmişəm, əlimdən gələn kömək eləmişəm. Amma 2018-ci mayənə ki, bunlar mənim əleyhimə birdən-birə başladılar nədənsə təbliğata, məcbur varmı cavab verməyə, başqa razım yoxdur ki. Sən mənə deyəndə agentsən, dostlar, diqqətdən fikir verin xarş edirəm. Mən özüm axı yaxşı tanıyıram mən kiməm. Mən özümü əla tanıyıram, Allahdan sonra hər birinizi tanıyan, ən yaxşı tanıyan özünüzsünüz, düzdür mü? Sən çıxıb deyəndə ki, qurban nə bilim, MT-ni göndərib ora. Gəsin oradan, kimlər ki, şey eləsin, hökuməti. Xəstə, gələk dəli olasan ki, bu sözü deyəsən və nə qədər axma olasan ki, heybəri olasan ki, bu sözə inanasan sən. Ki, hakimiyyət qurbanı göndərib İngiltərəyə ki, get oradan otur, bizi ifşə elə, bizi yıx, bizi devir. Fikir verələ. Bunu deyən və buna inanan adamlar. Bunlar da kimdir belə? Siz 2018-ci mayəndə bunu başlayanda, mən məcburam sənə deyəm, ilahi, yaxşı. Mən özümü tanıyıram, bax, mən kimə. Əgər sən məni ləkələməyə çalışırsansa, deməli, sən özün kimsə qulluq edirsən. Amma burada bir şey var. Bu 5-6 illik araşdırmadan sonra mən bir şey başa düşdüm. Adamlar, necə ki, mənə müəyyən informasiya verib kimin haqqında mənfi fikir formalaşdırırlar. Necə də o adamları mənim haqqımda vıdı-vıdı deyib çaşdıra bilərlər. Adam isə ola bilsin ki, hakimiyyətin adamı deyil. Bu dəqiqə efirdə gördüyünüz Tofiq Yaqub həbsxanadadır. Kim deyə bilər ki, bu adam hakimiyyətin adamıdır, onu işləyibdir? Yox. 2018-ci də mənim haqqımda bunu danışanda da Tofiq Yaqublu hakimiyyətin sifarişi yerinə yetirmirdi. Adamı inandırmışdılar. Kimisi inandırmışdı ki, həqiqətən, qurban belədir və sən bunu danışmalısan. Mənim Tofiq Yaqublu nəzəm vətənlər. Heç bir vaxt şəxsi münasibətim olmuyor və heç bir vaxt pis münasibətim olmuyor. Bir dəfə o qızının deyəsən, həbsi vaxtı mən Abşeron məhkəməsə gördüm. Orada qulağına bir söz pıçıldadım, çıxdım, getdim. O qulağına dediyim sözü də anlamadı, eləmədi, başa düşmədi. Deməli, o da nə dedim, bilərsiniz. Hakim, onun qızının işləmə xanı hakim çox pis vəziyyətdə idi. Hakimi məcbur edirlər ki, hökmü oxusun. Açıq deyəcəm buradan da, mənim o hakimlə hörmətim vardı. Niyə? Çünki başqa hakimlərlə müqayisədə o hakimi mən insaflı, abırlı adam kimi tanıyırdım. Hakim heç bilmirdi ki, mən Abşeron məhkəməsində işim var oradayam. Mən bilirdim ki, o hakimin də başqa yolu yoxdur, hökmü oxuyacaq. Çünki adamdan tələb ediblər. Onun da başqa hakimlər kimi etiraz gücü yoxdur. Bunun qulağına bu sözlədim ki, tabi, zala girən kimi söy hakimi, təhqir elə. Ya qızı başa sal, o təhqir eləsin hakimi, sözün. Ki hakim özü-özünə etiraz eləməyə bəhanə tapsın ki, burada məni söydüz, mən artıq bu işi aparsam sabah deyəcək ki, qərəzlidir. Onu görədən yol sədrə geçsin, yazsın ki, bu metodu, bu vəkil kimi İndi bu vəkil bicdikləridir, bunu eləyirəm. Onda dedim ki, bunu eləyin. Ki, o hakimdən imtina eləsin, hakim öz-özünə etiraz eləsin, başqa bir hakimə düşsün. İmkan verməyin, baxılsın bu iş.
və vaxt tutmaq lazım. Nəyəsə başa düşmədi. Və sonra bundan sonra mən badımdan əlaqəm olmuyor. Amma 2018-ci ildə Tovi Yaqubunu efirə çıxardı. Mənim haqqımda danışdıran adamlar bugün azadlıqda keyfçində gəzirlər. Əvvəlki hallarında qətiyyən dəyişikliyi yoxdur. Amma bu adam həbsxanadadır. Və bu adamın həbsdən xilas olması üçün parmaq parmağa vurulmur. Niyə? Hər şey ortadadır. Baxın, bizlərdən bir nəfər deyib ki, Qurban Məmmədov MT-nin agentidir. Adam deyir ki, buna sübut göstərməlisiniz. Yoxsa yer yerindən oynayacaq. Birincisi, MT-nin agenti haqqında heç yerdən bir arayış almaq olmaz. Amma Qurban Məmmədov özü etiraf edib ki, mən həbsdə olanda mənə təklif elədilər ki, sən çıx, Əli Kərimini söy və bunun müqabilində pul verək. Eyni zamanda... Bunu düz deyir. Zamanda adam deyir ki, mən əməkdaşlıq haqqında müqavilə yazıb imzalamışam. Bunu yalan deyir gözünün içində qədər. Baxın, adam keçmiş Milli Təhlükəsiz Naziri Namiq Abbasovla, onun müavini Əli Nağıyevlə dəfələrlə görüşür. Londona getməmişdən əvvəl Dövlət Təhlükəsiz Xidmətinin rəhbəri Mədət Quliyevin kabinetində onunla görüşür. Ona təkliflər verir, tövsiyələr verir, məsləhətlər verir. Amma bu hökumətin adamı olmur. MT-nin adamı olmur. Dedi bu faktlar ki, mənim görüşlərimlə bağlı dostlar. Bunlar hamısı mən özüm ictimaiyyətə demişəm. Mən 98-ci də həbs olunanda Namiq Abbasov mən diri-diri görməmişəm 5 il vaxt. Məni həbs edib 98-ci ildə türmədə yatanda mən müstəntiqdən tələb eləmişəm, ifadə verməmişəm. 3 gün 5 gün nə qədər çalışdı ki, mənə şey ifadə alsın. İfadə vermədim. Dedim, qardaş, mən sizə bir şey eləmişəm. Mən sizə ifadə vermərəm. Mənim işimə aparmalıdı prokurorluq. Onda mən Namiq Abbasovdan görüş tələb elədim. Mən Namiqin üzünə dedim ki, mən də görüşəndə Namiq Abbasov, Allah ona lənət eləsin, indi cəhənnəmdə bir şey alacaq. Deməli, görüşəndə dodağı mənə göstərdi, dodağı çatlamışdı, qan edib. Dedi, görürsən, mənə nə görə saldın? Dedim, nə olur ki? Dedi, şəkər oldum sənə görə. Dedim, mən sənə deməmişdim ki, mənim dalımda it bir şey sal. Sən dedin, mənə tanırsan, bilirsən ki, mənə iynə batırır, mən təbənə soğuram. Nəsə bir söhbət elədi orada. Bu adam mən özüm danışmışam da şeydi, ekranlarda ki, kimlə necə görüşdüm. Ya Mədət Quliyev 2018-ci il mart ayının mən 25-də dostlar yolda maşımı saxlayıb aparıblar MT-nə. Mədətdən görüşmüşəm. Görüşmüşəm, danışmışam. Ölkədəki vəziyyətlə bağlı fikirlərimi demişəm. Mən sizlər kimi satılmamışam bir çoxları kimi. Təbii ki, mən bunu Tovi Yaqubli edirəmirəm. Məndə olan imkan, məndə olan şans bir çoxlarında olsaydı, bəlkə də əndə olan milyarder idilər. Mən dostlar, öz görümdəyəm. Hesabatım Allahadır, xalqımadır, vicdanımadır. Anamın, dədəmin ruhunadır, dostlar. Bu adamlarla görüşmək adamı agent edirsə, Cərayonda Bush'la, nə bilim, Reagan'dan görüşən də olsun Amerikan prezidenti. Sən gəyib görüşmüsənsə Putin'lə, deməsə Rusiyanın prezidentisən. Yazıqlar olsun. Bu necə olur? Naxçıvanı Azərbaycanın Şimali Koreyasına çevirmiş, qəddar, korrupsiyoner, orada həyatı zülmə çevirmiş Vasif Talbov haqqında tərifləri yazır bu adam. Necə olur bu hökumətin MT-nin adamı olmur? Amma biz bu qədər fəaliyyətimizin müqabilində hökumətin adamları, hökumətin təşkilatları adlandırılır. Baxın dostlar, faciəmiz nədədir? Mən heç bir vaxt bu Tovi Yaqubunun haqqında deməmişəm ki, o agentdir, nə bilim kim, deməm, heç bir vaxt, atıb deyə bilməzsiniz. Mən bu adamlara yalnız 2018-ci ilin mayından sonra cavab verməyə məcbur olmuşam. Çünki çıxıb həyatsız zatlarına böhtən atıblar, Cəmirə Sənli, sonra aydın olacaq qızına görə bədbaxt tutub peysərindən boğulurlar ki, zəhərdir qurbanın üstünə. Ya Əli Kərim oradan başlayıb dəstək verməyə Cəmilə, ya Gültəkin adı biri var, İləm Əliyevi təbliğ edən. Bu adamdan soruşan yoxdur ki, ay Tovi Yaqublu, qurban sənin haqqında bir söz deməyə, sən niyə hoppam düşüb ortalığa bu şeylərə danışırsan, niyə? Dostlar, bəz adamlar, bu da bir metoddur, biləsiz, tədviq edirlər. Ətrafındakı adamları başqaları ilə düşmən eləməklə, barışmaz münasibətlər yaratmaqla özlərindən asılı vəziyyətə salırlar. Bu Tovi Yaqubov həmin o
təllə düşənlərdəndir. İstəyirəm biləsiniz. Uzaq olan belə şeylərdən. Başqalarının arasına gedən mübahisələrə heç bir o qoşulmuyor. Min dəfə demişəm. Korrupsiyonerlər arasında, klanlar arasında davaya gedən bütün siyasətçilər və jurnalistlər gec və ya tez ifşa olunacaqlar və məhv olacaqlar. Ya həbs olunacaq, ya da qaracaqlar fillərin ayağına tapdalanacaqlar. Eləcə də, əgər iki siyasətçi arasında mübahisə yaranıbsa, sənin bildim bilmədin, Batovi Yalqulu kimi durub tərəf tutmağın, gec-tez bu merak kimi özü dönəcək, eləmə belə şeylər. Bu yaxşı şey deyil. Hani burada məntiq? Hani burada vicdan? Var mı belə bir şey? Baxın, Qurban Məmmədov deyir ki, İlham Əliyev qan içəndir, işğalçılardan da betərdir. Yaxşı. Bəs necə olur ki, Milli Təhlükəsizlik Nazirliyinə namizəd göstərirsiniz Fuad Ələsgərovu və onun keyfiyyətlərini göstərərkən qeyd edirsiniz ki, Fuad Ələsgərov ona görə Milli Təhlükəsizlik Naziri postuna layiqdir ki, o prezidentə sədaqətlidir. Qan içənə sədaqətli olman adamı siz Milli Təhlükəsiz Nazir təklif edirsiniz. Necə olur ki, siz həqiqi müxalifətçisiniz? Necə olur? Doğrudan da mən bunu təşkil eləmişim, amma Doğu Yaqublu o çapda deyir ki, anlasın, başa düşsün ki, mən onu ne təşkil edib o vaxt, ne deyirdim. Təbii ki, mənim səraiyyətim olsaydı, Tufiqin özün qoyardı bu nazir vəzifəsinə. Və söhbət İləm Əliyevin rejimindən gedir və Fuad Ələsgərov ki, onun namuslu bədəndən gedir. Dostlar, biləsiniz ki, mənim vəkillikdən uzaqlaşdırmağımın 2003-cü ildə azadlığa çıxandan sonra vəkilliyə bərpa edilməyimə mani olan və mənim ümumiyyətlə Azərbaycanda təqib olunub son nəticədə bu gün burada olmağımın səbəbkarlarından biri Fuad Ələsgərovdur. Mən ola bilər kimsə bunu başqa cür qəbul edər. Mən belə şeylər bağışlandım deyiləm. Heç bir vaxt. Doğma balam olsa, qardaşım olsa, bacım oğul da olsa bağışlası deyiləm. Mən haqsızlığı və xəyanəti bağışlamaram heç bir vaxt. Qətiyyən belə şeylər bağışlanmaz. Amma bu Tovi Yaqubun başa düşəcəyi bir şey deyildi ki, o vaxt onu niyə deyirdim. Bu arada bizim o vaxt Ali Kərimli ilə söhbətimiz oldu ki, niyə sən bunu deyirsən? Mən onu deyəndə o qayıt deyir ki, yox, onu mən desəm sən deyə nəticəni verir. Gör, bu məndən böyük adamdır. Əral gəl dedi ki, onu mən desəm sən deyən kimi, o sən gözlədiyi nəticəni verər. Sən deyəndə olmaz. Deməli, siz Milli Təhlükəsizlik Nazir postuna elə adam təklif edirsiniz ki, o qan içən İlham Əliyevə axıra qədər sadiq olsun, onun o pis niyyətlərin həyata keçməsinə yardımcı olsun, kömək olsun, onu qorusun. Necə olur siz müxalifətçi olursunuz? Baxın, biz Qurban Məmmədov haqqında dediklərimiz hamısı faktlardır. Özünün dilindən eşitmişik, Facebookda yazıbdı, müsahibə veribdi. Sağ olsun ki, etiraf edir ki, amma biz öz dediklərimdən narışır. Amma dediklərimiz faktdır. Bəyək bir söz dedi, dedi ki, Qurban, nə dedi, əməkdaşlıq müqaviləsi deyib bağlayıb hökumətə. Deyib, faktdır bu. Allah qapısını açsın, sanı danışacaq mütləq. O MTN hadisələri zamanı, yəni o Eldar Mahmudov hadisələri zamanı təklifi var, mətbuatda gedibdir. Adam Milli Şuraya təklif edir ki, müxalifətə təklif edir ki, prezidentlə əməkdaşlıq eləmək lazımdır. Onun növbəti 5 ilə seçilməsinə mani olmaq lazım deyil. Saxta parlament... Bunları da gözünün içində də yaman deyil. Çox maraqlıdır. Bu Toy Yaqubluya nə düşmüşdü ki, mənim vaxtımda bu yaranlara danışırdı? Niyə? Bu dedikləri ki, var. Bunu deyib, subut demək çətin şey deyil ki, demişəm, misal, var deyil, haradasa var, ya yazı kimi, ya müsahibə kimi qoyur otağa. Deyirəm, bax, qurban, bu da sən demirsən ki, gəlin kömək eləyək, İlham Əliyev prezident olsun. Ayyəyyə. Əməkdaşlıq eləmək lazımdır. Bunları bu adam deyir. Amma bizi hakimiyyətə işləməkdə ittiham edir. Onun, belə deyək də, bir müxalifətçiliyi yamsılayan bir qurum olduğumuzu deyir. Nə dərəcədə vicdanlıdır, nə dərəcədə ədalətlidir. Hələ də bu, türmədədir də, indi hələ də bu şeylər başa düşməyibsə ki, mən düz demişəm vaxtında, bunun faciəsidir dostlar. Doğru Yaqublu özü səmim adamdır, yəni
Sən müxalifətçi də həqiqətən də barışa bilmir də bu rejimlə. Necə ki bu ağılla gedəcə, elə başını bəlalə gələcək yazığın. Heyr. Adam İlham Əliyevə məktub yazıb ondan vəzifə istəyir. Var indi mən bunu mən bunu görə işləmişdim. İki kişi. Əmələ Əfəz İsmək baş prokuror vəzifəsi təşkil edib, nə bilim, kövrün nazir təşkil edib, mən getməmişəm vəzifəyə. Mən dərl olmuşam götürəm, müraciət edəm, iləmək vəzifəsi deyəm. Bayın dostlar, fikir verin, Tovi Yaqublu vaxt bu şeylə danışırdı. Tovi Yaqubluya hörmət edən, ona inanan bir sürü adamlardı. İnanırdılar ki, oradan da bu dediyi ilə qurba bu dediyi yaramazı miridir. İlham Əliyevdən vəzifəsi deyib. İndi sual yaranır. Hər şey ortadadır. Hamının fəaliyyəti 5-6 il ortadadır. Mənə deyək ki, 3 il 4 il bundan qabaq Tarım yanında bugün tanıyır. Tovi Yaqulunu Tarım yanında tanıyır. Əli Kərimliyə bir başqasını artıq hər şey göz qabı ortadadır. Gizləməyə bir şey qalmıyor, yer yoxdur. Niyə Tovi Yaqulu 2018-ci ildə mənə bu böhtənlər atsın? Niyə? Axı mən bilirəm ki, Tovi Yaqulu mənlə şəxsi münasibəti ya intriqası yoxdur. Elə bir mənə qarşı belə böhtən atmağa ona əsas verməmişəm mən pis deyiləməyə. Bəs niyə? Deməli, Tovi Yaqubunu kimsə idarə eləyib. Kimsə ona bu argumentləri verir, kimsə onu yönləndirir. 6 il keçib, hər şey ortada. Tovi Yaqubunu da bir nətdə dərs satımı aldı. Mən də, siz də. Cəmiyyət olaraq hamımız bir nətdə çıxarmalıyıq ki, niyə biz bu günə düşdük? Kim bizi bu hara saldı? Kim Tovi Yaqublu ilə Qurban Məmmədlini? Kim, nə biləm, Tural Sadıqlı ilə Azərfirdin Tiva ailəsini? Kim? Ya Sevinc Osman qızı ilə bir başqasını? Kim bu adamları bir-birinə qarşı belə qoyur? Kimdir o çoğul? Kimdir o ara vuran? Bunlar axı bilmək lazım, tapmaq lazımdır. Dostlar, Facebookda hissə isə paylaşıram, digər dostlarımız da paylaşır. İlham Əliyevdən vəzifə istəyən adam bizi hakimiyyətə işləməkdə itham edir. Var mı burada məntiq? Ədalət var mı? Bu qədər haqsız olur. İlham Əliyevdən vəzifə istəməklə bağlı bir dənə fakt, əlaməti nəyə ortağa qoysalar, andusun Allah, mən sakitənə sizə özüb gedərəm. Bu qədər ağ yalanı Tovik Yaqublu kimi bir adam danışırsa, icazə verin mən, inciyim əvvəl, narahat olum, sonra başım şübhələnməyə. Ki, Tovik, sən kimsən? Əsən vətənlər. Tovik indi həbsxanadadır. Ortada olan faktla göstərdi ki, Tovik hökumətin adamı deyil, əksinə. Bu rejimə qarşı səmimi müxalifəslədən biridir. Amma mənim haqqımda bu yalanı ona dedirdən kimdir? Nədir? Niyə danışırdı o yalanları? Niyə böyük danadırdı? Niyə? Niyə belə olmalıdır? Və haqlı olan insanların üstə bu qədər gedəsən, onları ittiham eləyəsən, heç doğru şey deyil. Və nəticə itibarına, nəticə itibarına. O, bunu mən deyə bilmərəm, bunu sifarişlə edək, yoxsa öz ürəyincə, öz qəlbincə edək. Nəticə itibarına o İlham Əliyevə yardımcı olur. Həm insanları çaşdırır, həm də İlham Əliyevin əsas rəqiblərini nüfuzdan salmağa çalışır. İndi baxın dostlar, kim bu dediyini eləyir, xalqı çaşdırır? Mən o vaxtı da İlham Əliyev rejiminə qarşımıza aparmışam, 90-cı ildə də SP-nin də vaxtından sonra da həmişə mən Heydərizmə qarşı ardıcıl mübarizə aparmışam. 98-ci də həbsxanada nə demişəm, onu bugün də təkrarlayıram. Bu adam, mən mübarizə aparıram, bu adam çıxırıq deyir ki, Qurban İlham Əliyevdən nə bilən vəzifə istəyib deyib, Qurban əməkdaşla müqavirəsi bağlayıb, mən soruşuram. Tovik Yaqublu, sən məqsədin nə idi onda? Mən bu rejimə qarşı mübarizə aparıram. Sən də mənim haqqımda bu ağ yalanları danışırsan. Onda mən sənin haqqını nə fikirləşməliyəm? Dostlar, Tovik Yaqublu siyasətdən uzaq adamdır. Kimisə təsiri altında bu şeylər danışır. Amma özü səmimi olaraq rejimə qarşı bu həqiqətən müxalifətlər yazıq. Və bunun qədər Azərbaycanda müxalifətlər arasında əziyyət çəkən belə barmaqla sayılası adam olar. Barmaqla sayılası. Özü də ailəsi də zülüm çəkib bu rejimə qarşı mübarizədə.
Amma nədən? Ay Tofiq yar, nədən? Sən mənim əleyhimə bu yalanları danışasan, niyə? İlham Əliyev də bu sərf edir. Bu sərf edir. Necə sərf eləməsin ki, İlham Əliyevə, İlham Əliyev yatanda da, qalxanda da beynindən demokratik müxalifət çıxmır. Adam neçə dəfə çıxıb televizorda bəyan edib ki, müxalifət olmayacaq, onu mən süpürəcəm, siləcəm və belə bir müxalifəti sıradan çıxartmaq üçün bir cəhbə də Londondan açılıb. Kim kimə xidmət edir? Kim doğru danışır? Kim yalan danışır? Bu doğru söhbətlər deyil axı. Və bizi də ittiham eləmək, hər dəfə gözdən salmağa çalışmaq əlbəttə ki, bizi narahat edir. Biz durub desək ki, bu bizi narahat eləmir. Yox, doğru olmazdı. Amma tam əminik ki, tam əminik ki. Kürsü demirəm, məni deyil, biz. Deməli, kimin adından danışır? Mən heç bir vaxt Tofiq Yağulluyun rəqib olmamışam. Heç bir vaxt bir-birimizin əleyhinə nə iş aparmışıq. Bizim heç bir ortaq şeyimiz olmayıb ki, nə vaxtsa. Əksinə bir yerdə olmuşuq, bir cəhbədə olmuşuq, müxalifətdə olmuşuq. Amma 2018-ci may ayında Əsən Vətənlər Əli Kərimli və Küso şaxları ki, ətrafına yığıbdı. Mənim əleyhimə söhüş kampaniyasını başlayanda bu da qoşuldu onlara. Sevinç Osman qızını da qoşdular özlərinə. Avropada fəaliyyət göstərən Küso şaxlarına tutmuş, başında ağlı olanların hamısı qoşdular özlərinə. Nə oldu, qoşuldu, nəyin aylı oldu? Nəyin aylı oldu? Cəmiyyət nə qazandı? Bu parçalanma ilə hara gedirik? Bu adamları, rejimə qarşı həqiqətən də mübarizə aparan adamları bir-birinə qarşı düşmən eləyən kimdir? Hansı qüvvədir? Bunu nə məqsədən eləyirlər? Hər şey ortadadır. 6 il keçib. Əgər bundan sonra da kimin kimliyini sən bilmirsənsə, bundan sonra da mövqeyini müəyyənləşdirə bilmirsənsə, günah sənin özündədir. Başqası günə axtarma. Əsən vətənlər, mən bu qadrları sizə verirəm ona görə ki, mövqeyinizi müəyyənləşdirə biləsiniz. Mən əminim, gec tez Tofiq Yağıpul da ayrılıb başa düşəcəkdi ki, ondan kimlər, hansı məqsədlərlə istifadə etdilər. Necə oldu ki, Tofiq Yağıpulunu çağırıb, böyrü üstə yatırdıb, sən acıda qədər filan gəzib buraxaq deyən adamlar Tofiqin azadlığa çıxması üçün nə acıda qədirlər, nə miting təyin edirlər, nə piçə keçirirlər, nə heç bir iş yoxdur. Niyə? Düşünən varmı bu barədə? Axı Tofiq Yağıplu sizə görə həbs olunubdur. Axı sizin verdiyiniz təlimatlara uyğun davrandığına görə həbs olunub və bu gündə tənhadır. Müdafiəsiz qalıb. Niyə? Bu heç nəyi dəyişməyəcək. Biz lazım cavablar verəcəyik. Kimin doğru, kimin yalan dediyini ortaya fakt kimi qoyacaq. Bu belədir. Onsuz da Qurban Məmmədov olmasın, bir başqası olsun. Biz bilirik ki, bilirik ki, biz mübarizə apardıqca bizə qarşı çıxanlar olacaq. Hökumət tərəfindən və bizi istəməyənlər tərəfindən. Olacaq. Ay Tofiq, qadınam, niyə mən səni istəməməliyəm? Başına dönüm. Deyir ki, biz istəməyənlər. Hökumət tərəfi bildiyiz də, mən hökumət deyirəm ki, sonra deyir, istəməyənlər. Mən səni istəməməliyəm. Axı sənlə mən eyni düşmənə qarşı mübarizə aparırıq. Məntiqdən biz bir-birimizi istəməliyik axı. Bəs sənin məni səni istəməməyimizə səbəbkar olan kimdir ki? Bu barədə düşündün mü, ay Tofiq? İçəridə vaxtın var, düşün, xahiş edir. Onlardan da biri hörmətli Qurban Məmmədov. Olsun, o bildiyini eləsin. Biz də bacardığımızı eləyəcəyik və tutduğumuz o doğru yoluna gedəcəyik. Deməli, dostlar, o birləşib, gedib Sevinç Osman qızının kanalında mənim əleyhimə ağızdağına gələn yalanı yayırdılar. Sonra başladılar Sevinç Osman qızı ilə yola getməməyə. Yaxşı, mənə demirdiniz ki, mən müxaliyyəti parçalanmaq üçün göndərilmişəm bura. Siz niyə parçalandınız ki, özür? Siz kim parçaladı? Siz də mən parçaladın? Deməli, mənim haqqına dediyiniz yalandı. Mən isə sizi dəvət edirəm. Təzədən birləşməyə Sevinç Osman qızı ilə. Boş-boş şeylərin üstündə ağız-ağıza yatmayın. Əsas rəqib təhlükə qala-qala boş mənası şeylərin üstündə parçalanmaq, ayrılmaq yaxşı nəticə verməyəcək. Danışır, televizorda danışır ki, doğru danışmaq lazımdır, yalan danışmaq olmaz. Bax, indicə bəzi faktları sizə sadaladım. Yenə deyirəm, mən öz Facebook profilimdən onlardan bir neçəsini paylaşacağım. Amma xeyli adamlar, bax, onun müxtəlif zamanlarda yazdıqlarını, paylaşdıqlarını təzindən screenshot edib paylaşırlar.
Amma yalan danışmaq məsələsinə görə, yəni yalan danışdığına görə məhkum olunmuş Qurban Məmmədov yalançılığı, vicdansızlıq, ləyaqətsizlik adlandırır. Mən buna heç qulaq asmamışdım. Mənə danışın belə. Mən dostlar, deyək ki, yalan danışdığına görə həbs olunan Qurban Məmmədov. Mən 98-ci ildə məhkəməm bütün başdan ayağa çəkmişəm, qoymuşam ifrə. Nə deyim mən? Allah qapısını açsın. Necə olur bu? Adam məhz axırıncıdan əvvəlki dəfə həbs olunanda yalan məlumat verdiyinə görə, oyun qurduğuna görə həbs olunubdur. Yalan danışdığına görə. Bəs deyir ki, yalan danışmaq ayıbdır, ləyaqətsiz işdir. Yazıq adammış bu. Hakim Mətin demə mənə verdiyi dostlar iddiam əsaslanıb. O vaxt 98-də mənə həbs eləmişdilər, mənə verilən maddə belə bilə-bilə yalan məlumat vermə. Çünki cinayət barəsində. Gör, mən məlumat vermişəm dövlətə ki, bəs Heydər Əliyevi öldürmək istəyirlər, teroristlər gəlibdir. Mənə verilən rəsmi iddiam buydu. Gör, onu da yoxlayıblar, bir çıxmayıb. Mən məhkəmədə dediyim ki, ya adamlar, əvvələ demişsin, mən məlumat vermişəm. Göstərdim, görmələ, mən məlumatı vermişəm. Harada da məlumat? Kim verir bu məlumata ki? Məlumatı mən qoruşursam, verməyən yolu bilmir, hə? Bu bir ikincisi də. Dedim, mən sizə nə fikirləşirsiniz? Siz də doğruda inanırsınız ki, mən eksidəndə Heydər Əliyevi öldürməyə gəlirdilər, deyə xəbər verərdi. Əksidən yeyə, mən şərait yaradadım ki, çorba görür, lənət, aradan götürsün, alçağı. Mən niyə xəbər, mən niyə qorban eləmək ilə Heydər Əliyevi? Bunu məhkəmədə demişəm, ey, adam indi çıxıb efirə, görün nə danışır. Bu, Tovi Yağıflıdır, dostlar. Siz, mənim gözümdə yazıq adamdır. Həqiqətən yazıq adamdır. Adam dediklərinə səmimi olaraq inanır. Kimsə bunun beynini belə doldurub, bura o belə oyuncaqlar verir, burursam belə buraxsam oyun oynamağa. Bab, həmin oyuncaq kimi şeydir. Burubla, buraxırlar oyunuz özünə. Danışıb, mən məhtar qalıram ki, bu adam özü sən siyasətçi adlandırırsan, ya dediyin şeyi öncə bir yoxlayasın, araşdırasın ki, doğrudan Qurban Məmmədov niyə tutublar? Deyir ki, mən yalan danışdım, yox, mən tutublar. Baxın, onun televiziyasına nə qədər söhüş işlədi, nə qədər təhqiramiz ifadələr işlədi. Arada bir deyir ki, təhqir yol verilməzdi, olmazdı. Baxın, nə qədər zamandır bu adam çox ağır ifadələr işlədi. Desin, mən ağır ifadələr işlədirəm, mənim xalqıma, dövlətimə qarşı ağır və təhqiramiz cinayət törədən adamlar haqqında. Tovi Yağıflı, səni niyə narahat edəsin ki? Mənim Xanlar Vəliyev haqqında danışanda hörmətli Xanlar Vəliyev gərək lom soxdurmayaydı. Hörmətli Hikmət Həsənov gərək Azərbaycan bayrağının üstündə bizim əsgərlərimizi zorlatmayardı. Çox möhtərəm, hörmət elədiyimiz Ali Baş Komandanımız, Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyev gərək Azərbaycan əsgərlərinin cinsiyyət orqanına elektrik verib onları sonsuzlaşdırmayaydı. Hörmətli Zakir Həsənov, çox hörmətli Nəzmədin Sadıqov gərək Azərbaycan əsgəri zabitinin erməniyə seksual xidmət göstərməsi barədə bu yalanları uydurmayaydı mı? Belə mi danışmalı? Tovi Yağıflı hələ anlamır ki, hər mövzunun öz dili var, leksikonu var. Şeirin öz dili var. Məhəbbət şeirinin öz dili var. Həzvin öz dili var. Bu da bizim danışdığımız bu mövzuda siyasətdə həzvidir. Bu müxalifət liderlərindən kim, yəni onun əsas hücum çəkdiyi, Əli Kərimli olsun, tutaq ki, İsa Qəmbər olsun, Cəmil Həsən olsun, kim onun haqqında təhqiramiz ifadə işlədi? Deməli, bir baxın, Tovi Yağıflı hələ anlamır ki, Cəmil Həsənlərinin və bunun özünün, Əli Kərimlinin və Gültəkinin çıxıb efirdə Qurban Məmmədov agentdir. Qurban Məmmədov klan adamıdır. Qurban Məmmədov göndərib, nə bilim, orada müxalifəti parçalasın, eləsin. Demək, sən demək, bu təhqir deyil, bu da mənə tərifləymişlər, mən bilməmişəm. Gənin aprel ayından başlayıb, ta 6 ay bizə qarşı təbliğat apardı. Biz keçənin payızındaca bir arada epizodda, yəni bir 5, maksimum 10 gün onun dediklərinə cavab verdik. Və yenə də davam etdirir bu adam. Yəni 6 ay bir tərəfli qaydada bizə qarşı təbliğat aparıbdır. Bəs necə olur bunlar? Burada bir ədalət, nizam, doğruçuluq, vicdanlıq varmı? Yoxdur əlbəttə, yoxdur. Və
Mənim bu müraciətim, təəssüf ki, çox çəkə bilməz. Mən həmişə video müraciətləri məhdud belə vaxt həcmində eləyirəm ki, onu paylaşmaq asan olsun. Bu mənim üslubumdur. Növbəti bir videoda ehtiyac olarsa yenə bu məsələyə qayıdaram. Amma hörmətli dinləyicilərdən xahiş eləyirəm. Obyektiv olun, analitik yanaşın, məsələləri götür qoy eləyin. Dostlar, sona yaxınlaşır və hamımızdan xahiş eləyirəm. Sonda Tovi Yavuz gözəl bir söz deyəcək. Diqqət eləyin. Buradakı faktlara belə deyək, bir obyektiv baxın. O onun dedikləri, o onun elədikləri, bu da bizim dediklərimiz, bizim etdiklərimiz. Hər şey ortadadır. Hər şey ortadadır. Emosiyalan yanaşmayın, faktlar var. O faktları rahatça götür, qoy el, düşünün. Çox sağ olun, növbəti bir videoda görüşmək üzrə. Sağ olun. Hər şey ortadadır. Ona görə mən tez-tez o köynə materialınıza təqdim edirəm ki, yada salasız və o zamanki bilgilərinizlə, indiki bilgiləri tutuşdurub ortalığa qoyub qiymət verməyə bacarasız. İndi Tofiq Yağbul demişkən, hər şey ortadadır. Mən əvvəla Tofiq bəyə azadlıq arzulayıram, dostlar. Tofiq bəy həqiqətən də rejimə qarşı səmimi mübarizə aparan qardaşlarımızdan biridir və həqiqətən də böhtanə məruz qalıb, haqsızlığa məruz qalıb. Biz xalq olaraq onu müdafiə eləməliyik, azadlığa çıxması üçün əlimizdən gələn eləməliyik. Təbii ki, mən üzərimə düşən nə olsa eləməyə hazıram. Amma çox ümid edirəm ki, Tofiq Yağbulu da içəridə oturanda indi kifayət qədər boş vaxtı var. Ortada olan bu hər şey ki var ha. Onları bir götürüq eləsin, başında sürcətdən keçirsin, düşünsün ki, o zaman nə bu şeylər danışırdı. Qurban nə günah vardı ki, sən çıxı qurban haqqında ağzıma gələn yalanlar danışırsan. Niyə? Axı, mən ki sənin haqqını bir şey demirdim. Və sən kimin tapşırıqla bu işləri eləyirdin mənim əleyhimə? Mən kimin tapşırıq deyəndə, dostlar, hakimiyyəti nəzərdə tutmuram. Dırnaq arası müxalifətdə olan və Tofiq Yağbulunu idarə edən adamlar var. Tofiq Yağbulu öz ağrı ilə heç vaxt oturdurmadı. Ona görə başına bir bəlalar gəldi. Gəl, belə eləyək də Allah, dua elək ki, Allah qapısını açsın. Hər halda hər şeyin ortada olduğu bir vaxtda insan səhv edirsə, bu dəfə artıq günah insanın üzündədir. Ona görə də lütfən diqqətli olun.